Herkese salam. Bugün birlikte sugaring hazırlayacağıq. Bəs sugaring nədir? Əvvəlcə ondan başlayaq. Bu bir epilyasiya növüdür. Şərq ölkələrində çox geniş istifadə olunur. Sugaring, sugar yəni ingilis dilində şəkər deməkdir. Adından da göründüyü kimi bunu şəkərdən düzəldəcəyik. Bəs hansı müsbət xüsusiyyətləri var? Tərkibinin yalnız təbii olması, asan hazırlanması, peeling effekti verməsi, bədənin istənilən bölgəsinə tətbiq oluna bilməsi, daimi istifadə zamanı tüklərin daha nazik və gec çıxması müşahidə olunması. Bu epilyasiyanı salonlarda edirlər və ya hazır pasta şəklində satırlar. Ancaq biz bunu evdə özümüz hazırlayacağıq. Bunun üçün bir qaba 4 yemək qaşığı şəkər tozu və 2 yemək qaşığı su əlavə edərək qarışdırıb ocağa qoyuruq. Şəkər əridikdən sonra 1 çay qaşığı limon duzu əlavə edərək vam odda bişirməyə davam edirik. Hazır pasta karamel rəngində olmalıdır. Pastanın hazır olub-olmamasını yoxlamaq üçün biraz suya töküb, pasta suda yayılmayıb damcı şəklində qalırsa, deməli hazırdır. Hazır olan pastanı təmiz qaba töküb, soymasını gözləyirik. O soyuyana qədər dərimizi epilyasiyaya hazır edirik. Epilyasiya edəcəyimiz bölgəni sabunla yuyub, quruduruq. Daha sonra üzərinə uşaq pudrası səpib, yayırıq. Bu, pastanın dərimizə yapışmaması üçündür. Pastanı ilıq halda istifadə etməliyik. Dərimizə çəkib, əks istiqamətdə dartırıq. Əgər pasta soyudusa, buxar vannasından isidə bilərik. Pastadan artıq qaldısa, onu soyuducuda ağzı bağlı şəkildə saxlamaq olar. Xarab olmur. Növbəti istifadə zamanı yenə buxar vannasında isidə bilərik. Bugünlük bu qədər. Sağ olun, hər zaman gözəl olun.